Sabunlar bir yandan geldi. Azerbaycan burada böyle mahsul yok. Hamısı İran mahsulları. Astaranın marketlərində İrandan gətirilmiş məhsullara tez-tez rast gəlmək olur. Müstəqillikdən sonra cənub rayonlarından sakinlər həm ticarət, həm də ziyarət üçün İranı üst tutub. 2015'de Kərbəla ziyaret edildi. Astara rayonundan İranda yerleşen Məşhəd, Kərbəla ziyaretinə dəfələrlə gedən müsəlmanlar var. Ərçivan qəsəbə sakini Təhminə Əliyeva 7 ildir müqəddəs yerleri öz hesabına ziyaret edir. O, bir dəfə Kərbəla, 3 dəfə Məşhəd, 3 dəfə isə Ərbəyində olub, 15 ildir hicabda olduğunu deyir. Pis niyet olmuyor bize karşı orada. Sonra da ki, gitmişik donanışımıza göre. Yani orada biz pis mana görməmişik. Bizə qarşı da pis olmuyor. 3 dəfə belə getmişəm məsələ. 3 dəfə də Kərbəladan gələndə. Təhminə Əliyevanın fikrincə, Astarada əhalinin radikal dini cərəyanların təsiri altına düşməsindən, dini radikalizmdən söhbət gedə bilməz. Biz onlardan çox dindarıq. Bilmək istəyirsən sən gəl. Bizim qadınlar, məsələn, indi dedim sənə də 90% hicabdadırlar. Həqiqi hicabdadırlar. Mən bizi heç kim məcbur eləmir. Şəxsən mən 15 il, 30 ildir məsələn hicabdayım, mən başa çıxıb babşim gəzmirəm. Məni heç kim buna məcbur eləmir. Astaranın mərkəzi kəndlərində ümumilikdə 32 məscid, 21 pir var. Ərçivan kəndliləri əhalinin əksəriyyətinin Şiə müsəlmanı olduğunu deyirlər. Bir neçə kənddə Sünni müsəlmanları da var. İnsanlar İslami qaydalara uyğun geyinir, namaz qılır, oruç tutur və həccə gedirlər. Çarşablı qadınlar Naxçıvanda, Bakının bəzi kəndlərindəki kimi nəzərə çox çarpmır. Dini sözləri yalnız məscid ərazisində görmək olur. Kəndlilərin dinə bağlılığı müqəddəs aylarda özünü daha çox göstərir. Tarixçi Yadigar Sadıqlı bildirir ki, İran bəzi hallarda azərbaycanlıların Kərbəla və Məşəd ziyarətlərinə, imamların 40 zamanı Ərbəyin ziyarətinə dəstək olur. Həmçinin gənclərin Qum şəhərində dini təhsil almasına kömək edir. O, bunların məqsədli şəkildə edildiyini deyir. Müxtəlif dini məclislərdə, yas məclislərində, müxtəlif məhərrəmlik mənasiblərində İranın təbliğatı gedir, İranın mənafeyinə uyğun təbliğat gedir, Qərbə qarşı, İsrailə qarşı. Bu yollarla İran deməli, təsir etməyə çalışır. 30 ildir insanlar sərhəddən keçərək İrana gedib gəlir. Dinlə yanaşı, istifadə etdikləri məhsullar, ərzaqların əksəri İrandan gəlmədi. COVID-19 pandemiyasına görə quru sərhədlərin bağlanması bu bağları bir qədər zəiflədib. Azərbaycanın illik 2 milyard dollarlıq ərzaq məhsulu idxalından təxminən 3% İrandan təmin edilir. Astaranın Ərçivan qəsəbəsində yaşayan Təbriz Əhədov ticarətlə məşğul olur. Məhsullar birbaşa gömrükdən onun çalışdığı yerə gəlir və burada satılır deyə el arasında yerin adı Granitsa, yəni sərhəd qalıb. Bekarçılıqdır, yəni yoxsulların yeri idi bu sərhəd gedib gəlmək. İndi hamısı bu uşaqlar ki var, bu cavan uşaqlar, hamısı bekar-bekarlı gəzirlər, cinayət törədirlər. Burada mənim dərmanlarım çəkəbilər. Səhhətində olan problemlərə görə İrana üst tutanlar da az deyil. 51 yaşlı Əfqan Əzimovun sözlərinə görə hazırda Astaranın vəziyyəti acınacaqlıdır. Malizəyə gedən malizəyə gedir, terapuldan gedən terapuluna gedir. Yəni ki, nə qədər İran vardı, damat yaşayırdı. İndi Azərbaycanın Astaradan xəbəri yoxdur. Astaran rüşvətxor məmurları ki var, yəni Astaranı çapırlar. Dövlət Statistika Komitəsinin məlumatına görə 2019-cu ildə İrana səfərlərin 30% mağazalara baş çəkmək, 16% dini ziyarət, 13% müalicə, 10% isə qohumlara baş çəkmək məqsədi ilə gerçəkləşib. 13 ildə ticarət məqsədi ilə İrana gedib gələn Həmid Vəliyev ailəsinə çörək pulunu belə qazanır. Mən İran heç bir hesabatım yoxdur. İran mənə 100 il lazımdır. Bizim bu səhədə dustaqlar hamının markasını tutulur. İranla bizim uşaqları pozurlar. Göndərilir uşaqlarımızı pozurlar. Bizə İran lazımdır. Gömrük Komitəsinin 2018-ci il hesabatında narkotik vasitələr, psixotrop maddələr və onların prekursorları 214 halda İrandan keçirilərkən saxlandığı qeyd edilir. Bu rəqəm ölkə üzrə ən yüksəkdir. Bütün gömrük idarələri arasında ən yüksək cinayət halları da cənub regionların payına düşür, 37%.
Paleontolog İlham İsmail bildirir ki, sərhədyanı ölkələrin bir-birindən faydalanarkən öz maraqları olmağı normaldır. Mənfi təsirlər, dini radikalizm, iqtisadi asıllığı azaltmaq üçün dövlət yeni iş yerlərinin yaradılması, təminat məsələlərini zamanında həll etməli idi. Əsas simalarını indi göstərirlər bizə. Ona görə də dövlət bu məsələləri nəzərə alaraq həm iş yerlərinin yaradılması, həm müəyyən təminat, tələbat məsələlərini elə həyata keçirtməlidir ki, yerli əhali, yəni sərhəddə yaşayan əhali bu, belə deyək ki, yaranan krizisi, böhranı atlada bilsin. Yadigar Sadıqlının sözlərinə görə, insanlar dünyəvi dövlətdə ədalətsizlik görəndə hakimiyyətə seçkilə seçilmək hüququ olmadıqda dini dövlətə meyil edirlər. Bu da dini radikalizmin artmasına səbəb olur. Bunun ən bariz nümunəsi kimi İkinci Dünya müharibəsindən sonra yaranan ərəb ölkələrini göstərir. İnsanların hökuməti seçki yolu ilə dəyişdirmə imkanları olmadı. Və bunun da nəticəsində onlar keçdik, ümumiyyətlə təkcə bu hökumətin özündə yox, dünyəvi dövlət modelindən insanlar imtina etməyə başlayırlar. Və dini dövlət modelindən meyil etməyə cəhd göstərirlər. Dini qurumlarla İş üzrə Dövlət Komitəsi, Yerli İcra Qurumları və Gənclər Mərkəzi dini radikalizmin qarşısını almaq üçün Cənub zonasında müxtəlif illərdə tədbirlər keçirib. Yadigar Sadıqlının sözlərinə görə bu tədbirlər adətən dövlətin ayırdığı qrantı mənimsəmək üçün edilir. Ona görə də istənilən nəticəyə çata bilmirlər. Onun sözlərinə görə Azərbaycanda dini təhsilin səviyyəsini qaldırmaq lazımdır və dini tolerantlığın, dinc yaşamağın, müxtəlif məzhəbə mənsub olan insanların dinc yaşamasını təbliğ edən tədbirlər keçirilməlidir. Cənub rayonlarının əhalisi dövlətçilik ənənələrinə sadiq olduqlarını, ideyaları uğrunda ölməyi vacib saydıqlarını bildirirlər. Yerli əhali deyir ki, hətta SSRİ dövründə, dini məclislərin qadağan olunduğu vaxtda öz inanclarını qoruyub saxlayıblar. Sıravi kəndlilər isə dini radikalizm, separatçılıqdan uzaq olmağa çalışır, günlük gəlirlərini çıxarır, ailəsini dolandırmaqla məşğul olduqlarını deyir. Radikal islamçılar olsa da, kənd sakinləri bu barədə danışmaqdan çəkinirlər. Ekspertlərin fikrincə, İranın məqsədyönlü siyasəti bölgədə uzun illər davam edərsə, bunun təsirlərindən qaçmaq çətin olacaq.